15-ci Rusiya Sülhməramlı Briqadasının hərbi bölmələrinin, şəxsi heyətinin və zirehli maşınlarının olduğu daha iki AN-124 və 18 İL-76 tipli hərbi nəqliyyat təyyarəsi Yerevan Havalimanına inib. Bu barədə Rusiyanın Müdafiə Nazirliyi məlumat yayıb. Nazirlik əlavə edib ki, gün ərzində Rusiyanın hərbi təyyarələri ilə 58 avadanlıq, zirehli personal daşıyıcı, yük maşınları, tankerlər, ekskavatorlar və digər maddi texnika avadanlıqlar Ermənistana gətirilib. Daha əvvəl Rusiya Federasiyasının Qarabağdakı sülhməramlı kontingentinin 1960 sayda odlu silahlı hərbi qulluqçudan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət olacağı bildirilmişdi.